Dualiyyün. Əl özü qaldırın dualiyyün. Allahdan istiyyün. Hədisdə var. İmam Rıza aleyhisselam deyir, atamı yuxuda belə gördüm. İmam Kazım aleyhisselamı yani. Gördüm, atam mənə yuxuda bu cümləni dedi. Məsumun yuxusu da elə həqiqətdir ya. Yuxuda atam mənə belə dedi, dedi oğlum İmam Rıza. Elə ki, bəla çoxaldı bir yerdə, bir məntəqədə. Orada bu zikri elə. Hansı zikri atacan? Ya Rauf, ya Rahim. Ya Rauf, ya Rahim. Bu zikri elə. Ey Rauf, ey Rahim. Rauf adı Allah'ın xüsusi addı. Xüsusən bəla vaxtı deyirlər, bu adı işlədin. Rauf sözün deyin. Rauf deyəndə sanki çekirsən məhəbbət özvə. Yəni, ya Rauf, indi xəstəlik ola bilər, hə? Demirəm, həkimə get, həkimə get. Bu odum edir ki, zikir eləmə, həkimə getmə, get. Amma o həkimi unutma. Ya Rauf, sən özün bizə kömək ol. Necə ki, Əyyub, Kuranda ayədir. Əyyub 7 il bir bəla ilə imtihan oldu. Bir hədisdə 7 ildir. Adama 5-10 gün bir dənə bəla gəlir, görsən başını itirib. 20 gündür bəla gəlir misalda, hə? Başını itirir adam. 7 il bu kişi, bu şəxsiyyət bəla gəlib. Bəla nə bəla? İlahi. Əkin sahəsi var, əlindən çıxıb. Heyvanları var idi ki, o ellerine, o hamısı bir bela gelip, hamısı ölüb, xestelənib, 11 dənə övladını itirib. Da, nə deyim sizə valla. Bir tərəf bu lapından da pis nədir, yanındakılar deyir, nə oldu başı, neyinə misən bu bela gelip başıva, sən neyinə dön, ne iş gördün? Da, belə adamlar da olur da. Elə deyənlər var, ha, bir dənə söz deyim buradan. Adı sən o bela ilan ki, kimi ki, söz deyir, niyə bu başıva geldi? Onlar biraz qorxusunlar, o bela onu da gelip tapacaq. Bunu dediğim istiğfar eləməkləri üçün deyirəm. O bəla gəlmə onu tapar. Heç kəsi bəlasına görə bu cündə belə ələ salmıyor. Nə oldu, neyin ətün? Adam o sözü deyər. Bəla yaxşıya da gəlib sənə. Pislərə gəldi, hə, ona bilək. Hələ şükür Allah hələ sənə o pis ki var, bilirsən də kimdir pis. Onun üçün adam sevinər ki, bunu belə bəla gəlsin. Amma daha hər yerdə olmaz ki bu kəlmə. Qayıtdı bu kəlməni işlətdi, baxın. Əyyub iznaud rəbbəhu, inni məssəniyə zur. Allah'ım, mənə bir dənə çətinlik bəla üz verdi. Zur ərəb dilində hər növ bəlaya deyərlər. Həstəlik, nə bilim, fəqirlik və s. Nə istəyirsən məndən? Cavab. Əntə ərhəmur rahimin. Allah, sən çox rəhimlisən. Sən kömək elə mənə. Ərhəmur rahimin zikri də mükəmməl zikirdir. Çətinlik gəldi, bəla gəldi, bu zikir eləyir. Ya Rauf. Ya Rahim, Ya Erhamer Rahimin. Bu zikirlər eləyin. Ey rəhimlərin rəhimlisi. Xüsusi zikirlər var da insan həyatında onları eləyin. Xüsusi zikirlər. Mesela qəzəb vaxtı bir söz deyiblər. Nə zikir eləyin? Mən sizə yekunlaşdırım, hə? Hələ bir 5 dəqiqəm var amma. Baxın, qəzəb vaxtı hansı zikir eləyin məlisiz? Bunu amma öyrənin. Evdə sən indi, evin içində qəzəb gəldi. Xanımdan kişi münasibətindir. Bir nəfər yaxınlaşıb bir alimə, dedi, qəzəbləndim. Misal, evdə qəzəblənmişəm, neyim? Dedi, bax, sənə bir söz deyim. Dedi, buyur. Dedi, birdən evin yandı. Neyin yersən? Dedi, qaçıb su tökərəm. Dedi, birdən su olmasa neyin yersən? Dedi, torpaq tökərəm. Dedi, yaxşı da torpaq da olmasa neyin yersən? Dedi, qaçaram evdən. Dedi, birdən qapılar bağlı oldu, neyin yersən? Dedi, fəryat çəkərəm. Neçə mərhələ? Su, torpaq, qaçaram, fəryat çəkərəm. 4 dənə. Dedi, aysız ol, dayan. Dedi, buyur. Dedi, mən sənə başqa sual dedi, dayan, deyərəm, cavab ver. Hədisdə var, əl-qəzəbu minən nar. Qəzəb otdandı. Elə ki, qəzəbləndin, alovlandı evin içi. Birinci, neyinə məlisən? Su. Hədisdə var, fəliyyətə vəddə. Get dəstəmaz al. Görürüz, qəzəb gəlib, xüsusi. Tövsiyə edirəm hədisdən sizə. Dəstəmaz alın. Xüsusi təsiri var. İnsan doğrudan elə bir sanki suyu tökürsən odun üstünə. Neynisən? Söndürürsən doğdu. Üzündə kodu. Gözvə gəlirsən. Amma Allah xatırlayar. Dedi, birdən dəstəmaz almağa alınmadı. Neynisən? Torpaq. Torpaq nədir? Səcdə. Getdin səcdəyə. Hədisdə var namaz qıl, kirikət.
məsələdə ciddiləşib axı. İki rikət namaz qıl. İndi iki rikət namaz bir qardaş mənə dedi, dedi valla mən namaz da qıldım, alınmadı deyirim. Sən deyib bunları deyirsən, danışırsan, deyir, alınmadı. Hədisdə var, yer üzü dəyişin. Qaç da yəni. Məsələn, dur buradan keç o birisi otağa. İndi evdə qırğın düşüb. O birisi otağa, keç o birisi otağa. İndi vay o gündən ki, o da düşüb arxa, onca gəlir o birisi otağa. O xanım da Allah saxlamış, o da gəlir ora. Görsən da bu qəzəblənib, o ora gəlir, sən də getməsən o birisi otağa. Vəziyyət biraz sakitləşir, şeytan girib də içəri. Hə, birdən daha bu da alınmadı, fəryad. Fəryad nədir? Qəlbi mərkəzləyirsən Allah Allah, tut əlimdən, mən daha bacarmıram özümdən. Hansı zikir deyiblər? O zikir deyirəm sizə. La havlə və la quvvətə illə billahil əliyyil azim. Qəzəb vaxtı deyilən zikirlərdəndir. Fikir versiniz, insan gələk necə olsun, diqqətli olsun. Məkanlı deyişə bilirsən, deyiş. Bu da son sözüm olsun, bunu bəlkə də eşitmişsiniz. Malik Əşdər da şəxsiyyəti haqqında məlumatınız var. Böyük bir şəxsiyyətdir Malik. Yolla keçir, bir təlxeyin biri. Təlxey də, adama gözünə söz atar, belə özü bir şey deyil. Özən, məsələn, bəzi adamlar belə deyir, özü bir şey deyil, özü heç kəs deyil. Amma söz atır. Malik kimi şəxsiyyət tanımırdı da, götürdü yerdən, nəsə atdı üstünə, bir meyvə atdı, nə bilim, meyvənin qabığını atdı, ya daş atdı. Malik balacıdan deyil. Bugünkü dinləndisi elə bir dənə ölkənin ordusunun generalıdır. Bugünkü dinləndi. Gör, kimdir bu? Malik keçdi. Bir yaxınlaşdı, bu təlxəyə dedi, bildin kimdir? Dedi, kimdir? Dedi, Malik Əşdərdir ya. Dedi, sən Allah, dedi, ha. Dedi, hara getdi, hara, hara. Dedi, belə getdi. Düşdü Malikin arxasıcan, gəldi, gördü, Malik girib məsciddə namaz qılır. Məsciddə namazı qılandan sonra dayanıb, qorxa-qorxa gözləyir Maliki. Malik qutaran kim, dedi, sən kimsən? Dedi, o biyax, o addıma, o mən idi. Dedim, mən səni heç bilmədim kimsən, amma gəldim sənin bağışlanmağı üçün kirkət namaz qıldım. Malikə düşmən atsaydı daşı, yerdən götürüb onu başına çırpardı. Malik belə qorxaq adam deyildi. Necə ki, Muaviyyənin ordusu necə vuruşurdu? Daş gələn yerdən hədisdə var, daşa tovun başına. Bəzi məqamlardır. Amma daha bu baxır görür, bu vurulasa adam deyil. Buna görə dua eləyəsən. Əlbə qaldır dua elə. Malik məkanın deyişdi. Gəldi, neynədi? İki rikət namaz deyişdi. Özüm biraz belə danışdım ki, Hacı Eldəniz düz demişdi, biraz istiydi. Özüm biraz belə danışdım, yorulmayasınız ki, mən də xütbə eləyə bilim də. Baxın, amma nə qədər həqiqətlər sizə dedim bu xütbədə. Nə qədər həqiqətlər sizə dedim. Bir sizə dedim, şeytan necə hücum çəkir, vəsvəsə, dost olur, əmr eləyir, hakim olur. Bunu dedim sizə. Bəla vaxtı hansı zikir eləməlisiniz, onu da dedim sizə. Əgər qəzəbləndin nə zikir eləməlisən, onu da dedim sizə. Əməli şeylər dedim sizə. Yəni, mən özünüz şahidsiniz ki, mənim heç vaxt, məsələn, xütbədə dedim sizə, gülməli bir şey dedisən, məqsədim o gülməli bir şey deyin. İstəyəm, kömək edeyim ki, o fotoyaddaş kimi bəzi mövzular zeyninizdə qalsın, zarafatla deyəndə qalır axı. Bu bir, bir də ki, məclisin abu havasını saxlamaq üçün da biz xətiblər hər şeyi çalışırıq ki, o ruhiyyəni qoruyaq və saxlayaq. Allah bizdən bu xütbəni qəbul edəsin inşallah. Amin.